Salam dostlar. Hoş gördük hər birinizi. Bu gün imtahan vaxtına az qalıb və biz imtahan haqqında, imtahan hazırlığımsa haqqında danışacağıq. Yəni dərs də daha olmayacaq. Deməli 13-14 avqust tarixlərində Dövlət İmtahan Mərkəzi 2-ci blokların imtahan tarixini elan elədi həm abtrenklərimiz həyecanlıdılar, həm də 14 avqustdan etibarən Təhsil Nazirliyi deməli müəllimlərin şəqablı imtahanını elan elədi və miqə hazırlaşanlarımız da hər kəs həyecanlıdır. Vaxt az qalıb, bu qısa zamanda nə edəcəm? Bəzən belə bir psixoloji hal olur, bu hər kəsdə olur. Yəni fikirləşməyin ki, məndə var, başkasında yoxdur hamımızda var, hər kəsdə var bu həyəcan, hər kəs keçirir bunu. Mən bu bölməni bilmirəm. Mənə bu paraqrafdan sual düşsə, yaza bilməyəcəm. Vəziyyətdən necə çıxım? Götürüb kitab oxuyuruq, deyək ki, məsələn, Səfəvi-Osmanlı müharibələrini götürürük, Rusiya-Osmanlı müharibələrini götürür oxuyur və yaxud deyək ki, dünya dövlətləri ikinci dünya müharibəsindən sonra Aman, Abş prezidentlərinin islahatları, proqramları, bunlar necə adlanırdı? ə belə hər kəs hamımız ə, özümüzü daha çox ə, çətinliyə salırıq. Əslində isə biz ə, bu vaxta qədər nə isə öyrənmişiksə, öyrənmişik. Artıq bu gündən sonra nə isə yeni bir şey öyrənə biləcəyimiz vaxtımız yoxdur, ə, vaxt azdır. Biz nə etməliyik? Doğru strategiya nədir? Bu vaxta qədər öyrəndiklərimizi ə necə tətbiq edəcəyimizi, imtahan gün necə tətbiq edəcəyimizi götür-qoy etməliyik, bildiyimiz informasiyanı bir-birinə əlaqələndirməliyik və nəticədə özümüzü imtahana həm psixoloji cəhətdən, həm də bilici cəhətdən tam olaraq hazırlamalıyıq. Bunu necə eləyəcəyik? Əziz abiturientlər, əziz MEG hazırlaşanları, Əmənsə qısa video çarxlar təqdim eləyəcəm. Onları izahına baxaq, sonra deməli söhbətlərimizi ara-ara davam eləyək. Birinci rolikimizi izləyin, sonra davam eləyəcəyik. Dostlar, burada sizə Axun dövlətinin sadəcə bir şəkildə necə rahat öyrənə biləcəyimizi göstərəcəm. Yəni bu biz en ilərində zaten öyrənə biləcəyimiz şeyləri öyrənmişik. Hal-hazırda bizim keçəcəyimiz bu son günlərdə, qısa zamanda həll eləyəcəyimiz mərhələ sadəcə bunlandır. ibarətdir. Deməli, depoladığımız informasiyanı baxın bu şəkildə yığıcamləşdirəcəyik. Baxın şəkildə təsvirə baxın. Axun dövlətindən gedir söhbət. Yuxarıda sol tərəfdə Narıncı xanaya baxın. Axun dövlətinin mövcud olduğu dövrlər yazılıb. Qısaca 4-cü əsrdən 567-ci ilə qədər mövcud olub. Yaşıl xanaya baxırsınız, burada dövlətin yerləşdiyi ərazi, Xarəzim, Əfqanistan və Şimal-Qərbi Hindistan, iqtisadiyyatın əkinçilik, mal-darlığı, sənətkarlıq sətni təşkil edirdi. Dövlətin paytaxtı Kabil və Sakala şəhərləri idi. Dövlətin süqutunun səbəbləri Xanlıqlara parçalanması, daxili çəkişmələr və Sasani Göy Türklərin işgalları idi. Hə Alxun hökmədarlarının fəaliyyətləri ə, aşağıdakı ə, Qara Xanada görürsüz, Eftalxandan gəlir söhbət 5-ci əsrdə hakimiyyətdə olmuş hökmdarlardır və onun dövrünə aid olaraq onun adı ilə bağlı dövləti digər adla Eftalitlər adlandırırlar. Ağsuvarxanda 5-ci əsr hökmdarıdır. Sasaniləri əsl halı salmışdı. Mihraqulu Xan 5-ci əsrin sonu-6-cı əsrin əvvəllərində şimal-qərbi Hindistana hücum etmiş, bu əraziləri işğal edərək Axun dövlətinə birləşdirmişdi. Deməli, video rolikimizdən gördüyünüz kimi, biz Axun dövlətini çox sadə şəkildə bilirik. Yəni Axun dövləti o qədər də çətin bir mövzu deyil. Biz onu bir şəkildə öyrənə bilərik. Yəni sadəcə bir şəkil və Axun dövlətinin bütün tarixi, təsərrüfatı, e, siyasi tarixi, hökmədarlarının fəaliyyəti, ərazisi, əhalisi, yaranma tarixi, suqutu və s. E, bu, bu iş bu qədər sadədir və biz işi özümüz üçün sadələşdirəcəyik. Çünki bizə hal-hazırda bu qısa zamanda daha çox lazım olan şey psixoloji hazırlıq məsələsidir. E, deməli, abtrentlərin daha çox əziyyət çəkdiyi müqayisə məsələsi var. Hadisələri müqayisə etmək, onların oxşar fərqli cəhətlərini çıxarmaq. E, bu barədə də bir video rolikimiz var. Onu da izləyin, davam edək. Deməli, bu bölmə çox adamın çəkin, çətinlik çəkdiyi bölmələrdəndir. E, 19-cu əsr, çarizm dövründən Azərbaycanla aqrar qanunlar bölməsi var bu bölmədə sahibkar kəndlərinə aid kəndlə əsasnamələri var. 1847-də əsasnaməsi, 1870 əsasnaməsi. Baxın, bu əsasnamələrin ortadan yazılmış hissəsi, bunlar oxşar cəhətləridir. Sağ və sol tərəfdən yazılmış hissəsi isə hər birinə aid xüsusi cəhətlərdir. Bunları bir şəkildə, bunlar arasında oxşar fərqli cəhətləri tam müəyyən eləyib, bu bölmə ilə bağlı gələ biləcək bütün sualları yaza bilərik. Yəni sadəcə bu şəkildə qrafikə alıb bunu bu formada, yəqin ki, ekrandan oxunur, oxuya bilərsiniz. E, mən qısaca oxuyum 1847 əsasnaməsinin xüsusi cəhətləridir. Fərdalasın münasibətlərini rəsmiləşdirmişdi. Sağ tərəfə baxın 70 əsasnaməsində fərdalasın münasibətlərini ləğv etmişdi. Görürsüz necə bir-birindən kəskin fərqlənir. 47 əsasnaməsi kəndliyə bir və əvrəz yerinə yetirməyi ə qayda qoyurdu. 70-ə baxın. Bihar nüçə lafiatı ləğv edilmiş, pul vergisilə əvəz edilmiş və mahiyyətcə bu islahat burjay islahatıdır. Görürsüz, bir-birindən necə kəskin fərqlənir. Kəndli torpaqdan istifadə müqabilində vergi verməli idi. Bu ə, 70 əsasnaməsində isə kəndli torpağı satın alma hüququnu verir. Oxşar cəhətlər isə hər iki əsasnamə sahibçilik kəndlilərinə aiddidir. Hər üç əsasnamədə kəndlərə 5 desyatin pay torpağı verilirdi. Hər üç əsasnamədə kəndli fədalın xeyrinə vergi mükəlləfliyyətlər yerinə yetirməli idi. 70 əsasnaməsində bu dövrü müvəqqəti mükəlləfiyyətli dövrü adlandırırlar. İzlədiyiniz bu video rolik Çoxoxun qorxulu yuxusudur. Deməli, 1847-70 əsasnamələrini necə müqayisə edəcəm? Hansında federalas münasibətləri rəsmiləşdirilmiş, hansında ləğv olunmuşdur? Təbiə bu yüksə intellektual səviyyələrdən söhbət getmir. Onlar deməli, bəlkə də mən fikrimi yanlış anlaya bilərlər, amma ümumilikdə, yəni necə deyim, yəni müəllim səviyyəsində müəzzərlərə hakim olan abituriyent belə İmtahan vaxtı o, o psixoloji duruma keçirir və yanlış qərar verə bilər. Ona görə də biz nə edəcəyik? İmtahan öncəsində bu kimi şeyləri məşq eləyəcəyik, müqayisə eləyəcəyəm. Əlimizdə bir qərar alma dəftər götürüb, məsəl üçün 1847-70 əsasnamələrini yazacağıq. Altından onların xarakterik xüsusiyyətlərini, bizim orada sizə təqdim etdiyimiz qrafikdə olduğu kimi, onların oxşar fərqli cəhətlərini çıxaracağıq. Yəni bu saatdan sonra gedib 1847-70 əsasnaməsinin kitabdan oxuman heç bir anlamı yoxdur. Əlinizdə olan bilgini test eləyəcəksiniz. Özünüz özünüzü imtahana hazırlayacaqsınız. Başqa bir müqayisəli məsələ var, bizi çaşdıra biləcək məsələ. Bunlar nümunədir təbii. Mən bütün ə, mövzunu, proqramı ə, bir neçə dəqiqədə çaxtırıb sizlerle paylaşa bilmərəm. Çaxtıra bildiyimiz gücümüz çatan qədərini etmişik. Ə, deməli, siz ə, bu video çarxı da izləyin, davam edəli. Bir sıra abtrendlərin xüsusilə çətinlik çəkdiyi bölmələr var. Ə, deməli dərsliyimizdə Roma da Respublika dövrünün böhranının səbəbləri var, imperiya dövrünün böhranının səbəbləri var. Bunları bir-birindən fərqləndirir. Məsələn deyək ki, şagird imtahana girib Roma imperiyasının böhranının səbəbləri soruşur. 3 dənə variant seçir, onlardan birini Respublika dövrünə aid olanı seçir. Şagirdlər bunları da belə baxın qruplaşdırmışıq. İmperiya dövrünün böhran səbəbləri 1-ci əsrdən ölkədə yaylanıb Xristianlıq, 2-3-cü əsrlərdə quldarlığın tənəzzülü, bu dövrdə kolonlar və daxmalı qullar sinifləri yaranmışdı və 4-5-ci əsrlərdə barbar hücumları söhbət burda Hunların, Gotların və digər tayfaların Roma imperiyası ərazilərinə hücumları ilə gedir. Keçək növbəti səhifədə respublikanın böhranına baxaq. Baxın, respublikanın böhranının səbəbləri Eramızdan əvvəl 2-ci əsrdən başlayan aqrar məsələnin kəsrinləşməsi, yəni ölkəyə kütləvi qulağının kəndlilərin mülkiisləşməsindən və onların orduya getməsinin əngellənməsinə səbəb olmuşdu. 74-71-ci illərin Spartak hisyanı bu böhranı, bu prosesi daha da sürətləndirir və vətəndaş müharibəsi Eramızdan əvvəl 49-30-cu illərdə bu müharibənin nəticəsi ilə artıq Romada respublika quruluşu öz böhranının son mərhələsində yaşayır və respublika başa çatdır Roma da imperiya quruluşu meydanına gəlir. Gördüyümüz kimi bu video çərçivəsində sizə Roma respublikası və Roma imperiyalarının böhranının səbəbləri, bəzən bunlar da çaşdırıcı ola bilər. Respublikanın problemini götürüb, deyək ki, imperiyaya yazır, imperiyanın problemini götürür, respublikaya yazır və bu durumlarda E imtahan vaxtı bu kimi psixoloji durma düşməmək üçün nə edirik? İmtahandan öncə bu kimi şeyləri məşq edirik. Götürürük Roma da respublika dövrü yazırıq. Söhbət açə siyasi quruluşun böhranından getmir. Ə, respublika dövrünün ixtialları, imperiya dövrünün ixtialları yaza bilərik. Ə, respublika dövrünün idarəetmə forması, imperiya dövrünün idarəetmə forması yaza bilərik. Yəni bunları bir ə, qrafik şəklində düzəririk və ə imtahan üçün imtahan ərəfəsində ə, bildiyimiz şeyləri məşq eləyərik. Əziz abituriyentlər, necə məşq eləyəcəyik imtahana? Deməli, ə, imtahan gününə 2 gün qalmış. Yəni 13 avqust tarixində biz imtahan verəcəysə 11 avqust tarixində günorta saatlarına qədər biz dərs çalışmamızı bitirməliyik, bitirməmiz lazımdır. Bu mənim fikrim deyil, bu böyük görkəmli psixoloqların tövsiyələridir. Ayn 11-i imtahan üçün dərs çalışmalarımızı bitirək. Yəni biz əgər düşünürüksə ki, ayın 12-sində oxuyacam. Onun üçüncü dəb imtahında onu tətbiq eləyəcəm. Yanılırıq, çünki bu e, deməli sınaqdan çıxmış bir prosesdir, yəni uğurlu olmur. E, ona görə də bu şeylərə elənməyək. Bunun bizə faydası yox, zərəri vardır. Bizə zərərli olan şeylərdən çəkinməliyik. E, deməli, qidalanmamıza düzgün diqqət eləyəcək. Mənim kimi neqativ e, danışan adamlardan, desəm biraz pesimist danışdım. Neyqativ fikrli adamlardan uzaq duracağıq. Ə e, yaxşıca istirahət eləyəcək, istirahətimizə diqqət eləyəcək. İmtahanın 1 gün öncə özümüzü fiziki olaraq çox yormamalıyıq. E, i̇mtahan e, gün öncəsi yuxu rejiminə diqqət etməliyik. İmtahan günü səhər imtahana gedərkən qidalanmamıza e, diqqət etməliyik. Yəni nə çox az, nə də daha çox yemək e, məsləhət deyil. Yəni norma e, bizə orada narahat elənməyəcək səviyyədə Ə düşünün biz toyə getmirik, imtahana gedirik. Yəni rahat geyim geyinmək lazımdır, yüngül ayaqqabı, sərbəst forma və s. bu şəkildə imtahana gedəcək. İmtahan vaxtından 1 saat əvvəl imtahanda bizdən tələb olunacaq sənədlər, deyək ki, çıxarışımız və ya xod şəxsiyyət vəsiqəmiz bunları da özümüzdən götürməyi unutmuruq, diqqətli oluruq. Ə, i̇mtahan gününün psixoloji üstünlüyü, əziz dostlar, çox əhəmilidir. Özümüzü pozitiv olaraq bu işə hazırlayırıq. Ə, hər şeyə hazır olduğumuzu biz ilər ərzində və yaxud bir neçə il ərzində bu günə hazırlaşdığımızı və hazırlığımızı tamamladığımızı bizim informasiya depomuzda bizə lazım olan bütün məlumatların yer aldığını düşünürük, təsəvvür eləyirik və bu imtahan günü deyək ki, bizim bir sıra rəqiblərimiz var. Məsəl üçün deyək ki, hüquq fakültəsi uğurunda mübarizə aparan məsəl üçün deyək ki, 600 adam var. 700 adam var, alt trend var. Biz özümüzü eee onlarla müqayisə edərkən eee yəni özümüzün daha hazırlıq olduğumuzu, daha yeterli bal toplayacağımızı və daha yaxşı seçim eləyə biləcəyimizi düşünürük düşünmək məcburiyyətindəyik çünki e, bu pozitiv və fəal ruhiya bizə çox lazımdır. E, pozitiv və fəal ruhyanı əldə etmək üçün bütün vasitələri sınaqdan keçirmək lazımdır. Daha yaxşı bildiyimiz bölmələrdən özümüzü test eləyəcəyik. Daha yaxşı e, özümüzü rahat hiss eləyə biləcəyimiz mühit yaratmalıyıq özümüzə e, və imtahan günü də imtahan salonuna daxil olduqdan sonra bir 10-15 dəqiqə ərzində e, özümüzü imtahan anına hazırlayırıq artıq artıq 10-15 dəqiqə sonra bizim o həyecan dediyimiz e, hisslər də keçir gedir, artıq bir şey qalmır və biz e, imtahan anı e, imtahanın nəticəsini düşünmürük, qətiyən. Məsəl üçün deyək ki, abituriyentə kitabça verilib, o imtahan yazmalıdır, amma imtahanın nəticəsini fikirləşir, deyək ki, e, bu imtahandan 345 bal toplasam buraxılışla cəmləsən, mənim nə qədə balım olur, o baldan nə seçəcəm. Yəni imtahan sonrası artıq, e, yəni hələ imtahandır. Kitabçı əlində suallar yazır, sualları işləməsi lazımdır. Amma e, imtahandan sonra hansı universitetdə, hansı fakültədə, hansı bölmədə harda oxuyacağını artıq xəyalını qurur. Bu şeylərə gərək yoxdur. Xəyal qurmaq gözəl şeydir, amma imtahan anı, imtahan günü o 3 saatda Yox. Belə fikir gəldikdə həmen başımızı qaldırırıq. Ə, deməli diqqətimizi ə, toparlayırıq, yenidən imtahan kitabçamıza yönəlirik. Ə, hər kəsə uğurlar arzu edirəm. Ümid edirəm ə, hər kəs çalışdığı qədər ə, arzu etdiyi nəticəni əldə eləyər, ixtisas seçimində istədiyi ixtisası seçə bilər. Uğurlar. Allah zəhni açılıq versin, Allah müvəffəq etsin hər birinizi. Ə, sağ olun.